icra başçısı da bunu bilir. İcra başçısına dəfələr demişəm. Mənə deyirlər ki, o 21 başqırda bunis heyvanın imtina ilə sənə iş verir. Mənə kimi Qarabağ köyçülərin haqqını yeyirlər. İmişdir ayında olan məşğulluqda pul alırlar, heyvanları satırlar. Kanalımıza müraciət edən İmişli rayon sakini İlqar Tağzadə bildirir ki, o dəfələrlə İmişli rayon icra hakimiyyətinin başçısı Elçin Rızayevə və məşğulluq idarəsinə işlə təmin edilməsi barədə müraciət etsə də, o indiyədək işlə təmin edilməyib. Şikayətçi iddia edir ki, məşğulluq idarəsindən ona özünə məşğulluq proqramından imtina edəcəyi təqdirdə iş veriləcəyi deyilib. Vətəndaş bildirir ki, bununla da məşğulluq idarəsində həmin verilən heyvanlar kimlərəsə satılır. O kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Mənaxoğlu, İmişli rayon Cəfəri kəndi. Mənim burada sözüm İmişli rayon icra başçısındandır və İmişli rayon məşğulluqdandır şikayətim. Və mən dəfələrcə İmişli rayon icra başçısının qəbulunda oldum Elçin Rızayevin. Bəs mənim işlə təmin elə, mənim işlə təmin eləmədi və İmişli rayon məşğulluğundan cənab prezidentin bizə ayırdığı 21 baş özünə məşğulluq xırda bonus heyvan verilməlidir və İmişli rayon məşğulluğu bizə vermədi onu. Və icra başçısı da bunu bilir, icra başçısına dəfələr demişəm. Mənə deyirlər ki, o heyvandan imtina elə, 21 başqırda bunis heyvandan imtina elə, sənə iş verək. Mənə deyirlər ki, sənə düşmür, özləri, halbuki özləri yiyəcək, aralarında böləcəklər. Mənim kimi məni, mənim kimi qaziləri, mənim kimi veteranları, mənim kimi Qarabağ döyüşçülərin haqqını yeyirlər. İmişli rayonda olan məşğulluqda pul alırlar, heyvanları satırlar. Və bizə də üstümüzə düşən haqqımızı tələb eləyirəm. Mənim sən dövlət ayırdığı özümə məşğulluq 21 başqırda bunis heyvanı siz niyə yersiz? Siz niyə yeməlisiniz mənim haqqımı? Verin də, neynəməliyim? İşləmirəm, işsizəm, güçsüzəm və cənab prezidentin əmri ilə Cəbrayıl, Qubadlı, Xocavənd, Laçın istiqamətlərində döyüşmüşəm. Zəhmət olmasa, xahiş edirəm, cənab prezidentim, cənab vitsa prezidentim, Mehriban xanım, sizə üzümü tuturam. İmkan verməyin bizi kimi döyüşçülər, kimsə məmurlar tərəfindən haqqımız taftalansın. Xahiş edirəm, buna göz yummaq olmaz. Bizə deyir ki, 21 heyvan alasınız siz, ondan imtina edin, biz sizə iş verək. Niyə mənim haqqımı yeməlidir? İmişli rayon icra başçısı mənim kimi olanların haqqını yeməlidir? Elçin Rızayev niyə yeməlidir? Və məşğulluqda olan, oturan insanlar niyə yeməlidir? Göz yumur bu işlərin hamısına. Mən dolanmalıyam, mənim dolanışacağım yoxdur. Mən canımı qoymuşam torpaq üzrə. Böyrəklərim ağrıyır, and ol Allaha. Gecələr mən yata bilmirəm. Niyə? Niyə haqqımız taftalanmalıdır? Nəinki məni kimi? Məni kimi oğlanları, məni kimi döyüşdə olan oğlanlar bu dəqiqə əlaqam var hamısından. Deyir, vəziyyətimiz pisdir hamısının. Və biz prezidentimizə güvənirik və həmişə də onun arxasında prezidentin imkan mən də vermərəm ki, məmurlar bizim haqqımızı taftalasın. Mənim nəinki qardaşlarımı, mənim döyüş yoldaşlarımı, mənim qazi yoldaşlarımı. Elə bil bunlara biz güllə atmışıq. Cənab prezident bilmir bunları. Mənim niyə haqqımı taftalamalısınız? Mən 4 dənə, 5 dənə rayonda əziyyət çəkmişəm. Torpağın alınmasında.